Salam, hər vaxt olsun, gözəl pastevi izləyiciləri. Mən Maksud Mahmudov, həmişə kimsin qarşınızdayım. Əziz pastevi izləyiciləri, 3 gün var mən qısa metrajda videolar çəkib paylaşmırdım. Biraz səhətimdə problem var idi ona görə. Mən sevinirəm ki, səhətim yaxşıdır və sizlərin yana faktlarla, sübutlarla, dəlillərlə qarşınızdayım. İlk öncə verilişə başlamamızdan əvvəl mənim bir musiqi var. Çok hoşuma gelir. Bir 3 dakika onu koyayım sonra devam edeyim. Başımızı rüsva yeniyen adamlar çoğalır şehirde. Ey Bakı'da esen küley aparamsın batır Xəzərdə. Başımızı rüsva yeniyen adamlar çoğalır şehirde. Ey Bakı'da esen küley aparamsın batır Xəzərdə. Çok qəşəng deyirəm. Bakımızda, mən belə deyəcəm də, şərəfsizlər, məmurlar çoxalıb şəhərdə, əsən küləy, hamısını apar at Xəzərə dənizdə. Deməli, əzləyicilər, Allah qəni-qəni rəhmət eləsin, bugün artıq ayın 28 idi. 2 gün bundan qabaq Xocalımızın 29-cu ilini, anımını qeyd elədi. 29 il. Böyük bir tarixdir, çox böyük tarixdir, bir igidin ömrüdür. Biz Ali Başkomandan Ağatlı oğlanın dediyinə görə bu anım gününü Erdoğanla çay içəydik Xocalıda. Mən də necə demişdim, Azərbaycanın bayrağı qalxıb dalğalanacaqdı. Mən özüm gəlib izdalat olacaqdım. Ta ki, orada bayraq dalğalansın, mənlə nə olacaq, mən gəlib izdavat olaram. Mənim bugünkü çıxışım bu günləri Ağatlı oğlanla Erdoğanın Xocalıda çay içməyindən deyil. Hamımız gördük ki, anım günündə bizim bu şərəfsiz məmurlar, nazirlər güya anım gününə gəlirlər də. Oktay Şirəliyev bir dənə jurnalisti müsahibə vermədi Ata Abdullayevdən başqa. Cavid Qurbanov bir dənə jurnalistə müsahibə vermədi Ata Abdullayevdən başqa. Deputatlar birinə müsahibə vermədi Ata Abdullayevdən başqa. Sonra Ceyhun Bayramov, Xarici İşlər Naziri, heç kimə intervyu vermədi bir dənə Ata Abdullayevdən başqa. Bu necə olur? Azərbaycanda bir dənə jurnalist var, Ata Abdullayev. Qalan jurnalistlər heç kimdir. Hə, başlayaq indi söhbətimizə. Mən birinci Oktay Şirəliyev, Şamaxılı balası. S-klasdan düşdün. S-klasdan. S-klası Şamaxıdan gətirmişdün bura. Yoxsa bu varı, dövləti, milyonları Şamaxıdan gətirmişdi. Hamısı xalqın puludur, Azərbaycanın puludur. Niyə Azərbaycanın mətbuat nümayəndəliyinə intervyu vermirsən? Axırıncı pandemiya bu koronavirus başlayandan indi cəmaat üzvü gördü. İndi gördü. Qaçıb arada gizlənməyəcəksən, paxməliydin, sirsvətin şişmişdi. Niyə cavab vermirsən jurnalistlərin sualına? Hə? Və yaxud Cavid Qurbanov, maskanı bura kimi eləmişdim ki, səni tanımasınlar. Sən kürəkənsən axı, sənə danışmaq olmaz. Kəlbəcərdən gətirmişdim bu varı, dövləti, villaları. Mən nə bilim, səndə olan pul sağlıq və qismət, səndə olan pul heç kimdə yoxdur. Hə, yəqin Kəlbəcərdən Şəmşirin diyarından gətirmişdim də. Deyəcəm, dilim yansın. Eldar Həsənovun vaxtında yer axtarırdın qaçıb gizlənməyə. Oksigeni belə bağlamışdı ki, yaxşı gedib ailə ilə qohum oldun,
Yiğidin Eldar Həsanovun başını köhnə baş prokurorun. Və yaxud Ceyrun bayramı, sənin vabşı adın heç yanda yoxdur. Ya. Axırıncı son bir, bu bir ildə, iki ildə gəlib ortaya çıxmışsan. Niyə cavab vermişsən müxbirlərə? Niyə? Olmaya xarici işlər naziri oldun. Getdin orada Şaybadır, Şayqudur, nədir müdafiə naziri. Sonra Moskvanın xarici işlər naziri. Bir iki dəfə görüşdü. 12-13 saat oturdun otaqda, heç qərar verməyib ortadan çıxdın. Yadından çıxıb yoxsa kim olmuşsan? Hə, bu deputatlar. Bir qoyun sürüsü gelmişdi ya, qurban olduğuma, anıma. Heç birimiz cavab vermək istəmirdiniz müxbirlərə. Ancaq Ata Abdullayevə cavab verirdiniz. Niyə? Vaxt var idi, qapı-qapı düşüb dilənirdiniz ki, nə olar mənə səs verdi, ayağın altını yalayım, mənə səs verdi. İndi belə böyüdü. Siz kimsiniz? Siz heç kimsiniz? Heç kim? Bax, əsas məsələ budur. Adını çəkmədiklərim. Əli Kərimli bəyənmişsiniz. Deyirlər ki, bəzi müxalifət yönlü qəzetlər, iqtidara qulluq eləyənlər, deyirlər ki, Əli Kərimli Ata Abdullayevdən qoxdu. Mən Əli Kərimli çıxışına qulaq astım, o qoxmadı ya. Gəldi, belə hörmətli də getdi. Yandı da, mən nə deyirsən, sən kimsən, sənə cavab verim. Hə? İzimi tuturan bu rüşvətxor nazirlərə, rüşvətxor korrupsiyoner bu deputatlara. Nə vaxta kimi xalqın qanını içəcəksiniz? Cavab verin də. Anım gününə elə gəldiniz ki, xala xətrin üçün də. Yəni, əşi gəlməliyəm də. Ağatda oğlan gəlib mən də gəlim. Alasınız, dədə özün heç qəbirinə gedmirsiniz. Nənə özün qəbirinə gedmirsiniz. Siz ancaq bir dənə böyük adamın iti öləndə hamısından birinci ki, palatqanın qabağında deyənlərdən sus. Nə var, onlar görsünlər, falan nazirin gəldi məyə yasına. Hə, keçək indi seyris çana. A millət, sizlərə qurban olum. Deyəcəklər, Maksud Mahmudov yenə başladı da. Bəlkə siz bu 44 gündə 2-ci Qarabağ erməni faşizminə müharibəsi vaxtı gördünüzmü bu şərəfsiz seyrisçan bir başsağlığı verdi, bir ordumuza dəstək oldu, gördünüz, yox. Ha, yaxşı, deyər ikini qoca kişiddə, pampersi yağdı, verə bilmə, başa düşürük də altına batırandı, bildik. Bu anın günündə, xocalımızın günündə gördünüzmü bəlkə oralara gəlmişdi. Bax, bir dənə deyin də mənə. Mən hərdən özüm-özümə oturub fikirləşirəm ki, bizim ağatda oğlan bu boyda məmullar var. Ancaq çıxanları vurub, bir də bir-iki dən bu yoluqma olub icra başçılarını. Görən Ziyan Məmmədov, Eldar Mahmudov və bir çox bu fazilidir. Bir çoxlarını deyəm, Fazil Mamedov, onlar deyən anıma gəlmədilər. Deməli, nazir olan vaxtı Xocalı qadın fəryadı heykəlinin yanına gəlib gül dəstəyi qoyurdular. Deməli, nazir postundan, məmur postundan gedəndən sonra gəlməməlidirlər. Hə? Bəlkə səhv danışıram, ağat da olan. Bəlkə Maksud Mahmudov yenə düz danışmır. Deyim, bilim də, hansını dindir görüm, Şəmkirdən müfazil bu var dövləti gətirmişdi Kamaləddin hesabına kişi olan. Nə demək eləyək istədim, özü başa düşəcək. Yoxsa görüm bu Cavid Qurbanov təzə kürəkən kimisi hesabına kişi olan var dövləti o gətirib Kəlbəcərdən. Yoxsa Ziya Məmmədov Ucardan gətirib. Yoxsa Eldar Mahmudov Naxçıvandan gətirib bunları. Hamısı bu xalqın, bu verişi izləyən bədbəxt xalqın balalarının pullarıdır. Bu verişi izləyən qazilərin pullarıdır. Bu verişi izləyən Azərbaycan xalqının pullarıdır. Halbuki neftdən bir damlasının pulu gəlsə bəs eləyər. Həmin bu izləyicilərin balalarının uşaq pullarıdır, pensiya pullarıdır. Sahil babayev, nənə serməni, haradaydın, qorxursa nə gəlməyə anım yerinə? Çünki cəmaat üzrə bir lomba tüpürər. Çünki səni kimi şərəfsiz nazir Azərbaycan tarixində bu nazir postları yaranandan olmayıb. Niyə gəlmirsiniz? Hə? Gələnlər də elə bilginən ki, ağzınıza bir şey qoyublar,
bağlayıb belə düz keçirsiniz. Xalqa cavab verin də, suallarına cavab verin də. Niyə vermirsiniz? Niyə? Nədən qorxursunuz? Nədən çəkinirsiniz? Yoxsa sizə belə göstəriş verilib? Yoxsa bir dənə Ata Abdullayevlərə sual verməlisiniz, hə? Bir xalqın dərdinə niyə yanmırsınız? Anaların, qardaşların, bacıların, əmlərin, dayıların fəryadına niyə yanmırsınız? Çıxmışıq, müharibədən çıxmışıq. 20 gündən sonra Noruz bayramıdır. 3 çərşənbəmiz qaldı. Pensiyaları qaldırdınız. Güya ki, yalandan, kağız üstündə. Niyə vermişsiniz 3 aylı pensiyaları? Niyə? Noruz bayramında bu cəmaat balalarına bir yumurta, adi yumurta alıb qoymamalı deyil balalar üçün. Yoxsa bir 5 dənə şam alıb qoymalı deyil balalar üçün. Ancaq siz eləməlisiniz nəvələrinizə, övladlarınıza. Ancaq sizlər balalarınızın ömrünə, gününə xoşgüzar arzulayırsınız. Bu izləyicilər, bu başını Azərbaycandan götürənlər balaları üçün, nəvələri üçün heç nə eləməli deyirlər də. Ancaq sizinkilər baladır, sizinkilər valideyindir, sizinkilər bacı qardaşdır. Yerdə qalanlar kölədir, heç nədir. Kölə sizsiz, kölə sizin nəslinizdir, kölə sizin balalarınızdır. Sizlər bu məmurlar, halbuki xalqdan qaçıb cavab vermişsə, sizi kişi eləyən Azərbaycan xalqıdır. Sizi kişi eləyən Azərbaycan torpağının sərvətinin puludur. Siz üçün kişi sizin evinizdəki pullardır. Sizdə kişilik ləyaqəti yoxdur. Və buradan üzümü tuturam Azərbaycanın ağatda oğlanı İlham Əliyevə. Nə deyim, bacarmırsan bu nazirlərlə. Hamısının milyardları var. Vallah biri-birinə bir dənə şillə vursa, 10 il iş verirsən. Biri-birinə alladıq min madını götürsə, 7-dən 12-yədir, 178 statiya belindədir. Amma bu boyda dələduzlar, bu boyda rüşvətxollar, bu boyda korrupsiyonun istəyir deyişdi işi var, istəyir yaş həddinə gedənlər var. Niyə onların soruşmursan, bu imarətlər, bu var dövlət hardandır? 1200, qoy olsun 2500 maaş, qoy olsun 5000 maaş, ilə bir 60000, 10 il oldu bu 600000. 600 mindən bu 3 milyonluq imarəti hardan tikib? Balalarının altına bu S-klaslar, Galinvaginlər, Bentillər hardan alıb qoyulub? Bir bu sualı verdi İlham Əliyev. Mən 5000 saydım, nazir 5000 almır. Ayı 5000, ili 60000. Qoy eləsin 10 il. Bu da elədi 600000, 20000. Bu da elədi 1 milyon 200. Axı bunun evlərinin elə qiyməti 4-5 milyondur. Bu pul hardandır? Niyə bunu bir soruşmursunuz? Ağatda olan. Ancaq bizi kimləri bir dənə birinin üstünə qışqırsaq, ya cibimizdən tank çıxar, ya cibimizdən Kolumbiyanın plantasiyası çıxar. Amma belə də olmaz da. Vallah belə də olmaz. Hər şeyin təri var da, təri var. Bu divardır. Divardan o yana heç nə yoxdur da. Da divara sıxmışsınız Azərbaycan xalqı niyə? Bundan qorxun da. Qabaqdan Noruz bayramı gəlir. Yenə deyirəm, erməni faşizmdən çıxmış, müharibədən çıxmış dövləti, heç olmasa bu qazilərin, heç olmasa bu şəhid ailənin, heç olmasa orada vuruşan bugünkü gün o cəhbə bölgəsində olan balaların ailələrini, nə olar hər əsləm 150 maddan bazarlıq elətdi və ikinə gəlir. Bunu mən sizə padarqı elədim də. Qoy bu şərəfsiz məmurlar, bu şərəfsiz deputatlar ki, milyardlar uğrayıb qoyublar altına. Bir evini satsa, bütün Azərbaycana bəs eləyər 150 manatdan. Bax, mənim sözüm bu da izləyicilər. Sağ olun, gecə öz xeyrə qalsın.